Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Laçında Azərbaycan ordusunun 2 əsgəri itkin düşüb, bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, Laçın rayonu ərazisində yerləşən bir döyüş mövqeyindən digərinə hərəkət edən Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları əsgər Məmmədov Fərid Əjdəroğlu və əsgər Abdullah Firdovsi Maysoğlu hava şəraitinin qəfil pisləşməsi və çovğun səbəbindən istiqaməti itirərək azıblar. Hərbi qulluqçularımızın tapılması məqsədilə yüksək dağlıq və çətin relifli ərazilərdə hava şəraitinin əlverişsiz olmasına baxmayaraq dərhal axtarış tədbirlərinə başlanılıb. Axtarış xilas etmə tədbirləri nəticələri barədə əlavə məlumat veriləcək deyə nazirlikdən bildirilib. Bu arada Azərbaycan Müdafiə Nazirliyi könüllü olaraq zabitlərin həqiqi hərbi xidmətə qəbul edilmələri üçün fiziki cəhətdən sağlam məhkumluğu olmayan 35 yaşına dək ehtiyatı olan zabitlərin həqiqi hərbi xidmətə qəbulunu elan edib. Nazirlikdən verilən məlumata görə vətəndaşlar bazar və bayram günləri istisnə olmaqla saat 9:00-dan 17:00-a dək Azərbaycan ordusunun təlim və tədris mərkəzinə ərizə ilə və ya Müdafiə Nazirliyinin elektron poçt ünvanına müraciət edə bilərlər. Məhkumluğu olan xəstəliyi və ya xidməti uğursuzluğa görə həqiqi hərbi xidmətdən ehtiyata buraxılmış şəxslərin müraciət etməmələri xahiş olunub. Azərbaycanda terrorçuluqda təqsirləndirilən iki Ermənistan vətəndaşı Sərksiyan İşxan Aşotinin və Rafaelyan Vladimir Otarinin məhkəməsi keçirilib. Hakim Elman Rüstəmovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərə hökm oxunub. Hökmə əsasən İşxan Sərksiyan 19 il, Vladimir Rafaelyan isə 18 il müddətinə azadlıqdan məhrum ediliblər. Qərar əsasən hər iki şəxs cəzalarının 9 ilini həbsxanada, qalan hissəsini isə ciddi rejimli cəza çəkmə müəssisəsində keçirəcəklər. Hər iki şəxs cəzalarını başa vurduqdan sonra Azərbaycan hüdudlarından məcburi qaydada çıxarılacaqlar. Rusiya-Ukrayna müharibəsi nəticəsində dünən daha bir Azərbaycanlı ailəsi məhv olub. Xarkovun raket atəşinə tutulması nəticəsində restoran sahibi olan Emin adlı şəxs, onun xanımı və iki övladı həlak olublar. Məlumatı Ukrayna-Azərbaycanlar radasının Lvov vilayəti üzrə sədr müavini Mahmud Qurbanov verib. O deyib ki, hazırda onların evi olan ərazi rusların nəzarətindədir, ona görə də medlərin ərazidən çıxarılmasında problem yaranıb. Xarkovda yaşayan azərbaycanlılar bu məsələnin həlli ilə məşğuldular. Ukraynanın Rusiya ilə Gomel şəhərində həyata keçirdiyi danışıqlarda ölkənin nümayəndə heyətinin tərkibinə daxil olan Denis Kiriyev öldürülüb. Məlumatı Ukrayna Ali Radasının deputatı Aleksandr Dubinski verib. O deyib ki, Kiriyev Ukraynanın təhlükəsizlik xidmətinin əməkdaşları tərəfindən saxlanılarkən öldürülüb. O, dövlətə xəyanətdə şübhəli bilinirdi. Ukrayna tərəfi isə məlumatı hələ ki, rəsmi olaraq təsdiqləməyib. Denis Kiriyev 1977-ci ildə Ukraynanın Kiyev şəhərindən adan olub, o, maliyyə sektorunda çalışırmış. Martın 6-sında Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Vladimir Putinlə söhbət edəcək. Bu barədə məlumatı Türkiyə Prezident Administrasiyasının mətbuat katibi İbrahim Kalın verib. O deyib ki, müharibəni dərhal dayandırmaq lazımdır. Tərəflər danışıqlar masasına qayıtmalıdırlar. Ərdoğanın simasında Türkiyə bu məsələdə fəal səylər göstərəcək. Ərdoğan Rusiyalı həmkarı ilə söhbət zamanı Türkiyədə görüşməyi təklif edəcək deyə İbrahim Kalın deyib.
Bu arada Prezident İlham Əliyev Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlunu qəbul edib. Görüşdə Azərbaycan-Türkiyə münasibətlərinin dərinləşdirilməsi və regional təhlükəsizliyin təmin edilməsi məsələləri müzakirə edilib. Eyni zamanda ötən il imzalanmış Şuşa bəyannaməsi də müzakirə edilib. Bəyannamənin iki ölkə arasında müttəfiqlik münasibətlərinin formalaşdırılmasında və regionda sülhün təmin olunmasında böyük əhəmiyyəti qeyd edilib. Əliyev deyib ki, Türkiyə və Azərbaycanın birliyi təkcə iki ölkə üçün yox, bütün region üçün vacibdir. Çavuşoğlu isə Şuşa bəyannaməsi müddialarının regionun digər ölkələri ilə münasibətlərə təsir etdiyini deyib. O deyib ki, bəyannamənin müddialarına nəzərə alaraq biz qonşu ölkələrlə üç tərəfli, dörd tərəfli münasibətlər qurmağa çalışacağıq. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə, martın 6-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabərt olacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 4-6, gündüz 9-12, Bakıda gecə 4-6, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şərq rayonlarında yağış yağacaq. Dağlıq ərazilərdə isə qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Havanın temperaturu gecə 1-5, gündüz 10-14 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.